Salam aleykum, gəlmiş bugün sabun spazarına, quşların qiymətlərinə marağın inşallah. Quyruğunu 2 dənə tutulmayın. Kanala abone olmağı, videoları bəyənməyi mümkün qədər də yazmağı unutmayın. Baxıram, izləyən çoxdur ama abone olan çox azdır. Yenə dəstəyinizi gözləyirəm. Mayadır. Neçədir qiymətləri? Neçə, havaya. Neçəyə? 15 ma. 15 ma. Biri cütü? Biri. Bir 15 ma. Baba ağ 15 ma. Bak ağ 15 ma. Bak qəşəng dolaq. Neçə quyruqdur? 13. 13 düşdü. Şəbəkə neçədir? Şəbəkə 5. 5 ma. Öz qustandı yox, tutulmadı. Tutulmadı qustandı. Harda tutulur? Qabuntuda. Həyətdə satırsan bunlardan? Hər. Yəni əlaqə nömrəsidir. Hə? Əlaqə nömrəsidir. 055 638 8250 kimisi sələqə saxlayır. Bazar olsun. Daha neçədir qiymətləri? Gəlin bəyəndə ağla aparalar. 5, 10, 15 ma. Əbrəşlər neçədir? Əbrəşlər 1-7 ma. Bunlar da sizindir. Onlar neçədir? 5-6-ya 7-ya 8-ya 5-6-ya 5 manatdan yuxarı 8 manata kimi. Bir dənə boyunculular 10 manatdır. Bu hara quşlardır? Buzovuna şağan. Öz quşlarınızdır. Öz quşlarınızdır. Şunu bildiyiniz var bunlardan? 3-4 saat uçurlar. Həyətdə satırsınız bunlardan? Həyətdə yox. Bak, qəşən quşlardır, boyuncular, qara boyuncular və əla quşlardır, yetdi tutay qalır. Qırmızı baş neçədir? 7 ma. Bir dənə də belə qaşqamaya var, bu qaşqamaya neçədir? 6 ma. Bazar olsun. Neçədir qiymətləri? 10 ma. 10 maatdan, bak, biri 10 maatdan, qara bir əşişlərdir, əla quşlardır. Qara quşlardır bunlar? Qara qiyməti özüm, qara çıxır. Qara çuxur quşlardır. Həyətdə satırsınız bunlardan? Yox, yox. Yo, ancaq bazarda axırıncı. Bazarda nə gətirir onu satır? Hə. Qurma quşlardır. Tabi qəşək. Neçə quyruqdur bunlar? 18-dir, 19-dir. 18-19 tükrərdə əbrəşdə. Bax, çox qəşəkdir. Bunlar da sizindir? Hə. Burada deyən qəşək belə pavlin var. Yox, seçmirmiş. Neçədir pavlin, neçədir? 10 manata. 10 manata. Bu obisilər neçədir? 5 manatdan bir dənə pavlin 10 manata. Bazar olsun. Neçədir qiymətləri? 10 manatdan 15 manata. 10 manatdan yuxarı 15 manata. Mayalar 10 manat, eşəklər 15 manat. Orada bir dənə yakabini oxşayan var. O neçədir? O 20 manatdır. Bu 20 manatdır. Yakabini 20 manat. Yakabini 20 manat. Qara quşlardır bu. Hökməli. Hökməli. Həyətdə satırsınız bunlardan? Yox. Yox, ancaq burada satır. Bax, qəşəng əbrəşlərdir. Eşəklər 15 manata, mayalar 10 manat. Çəkildisi, sırbağı, dolağı, hər zürəsi var. Bunlar da sizindir? Hər yatakdır. Bunlar neçədir? Burada 5 manat. Neçədir qiymətləri? 5 manatdan 15 manata. 5 manatdan yuxarı 15 manata qədər. Qırmızı başlar neçədir? Qırmızı başlar 5-ə də var, 8-ə də var. 5-ə də var, 8-ə də var, 10-a da var. Bu 15 manat olan hansıdır? Qaraq quyruqdur burada. Qaraq quyruq? Qoy, qoy, budur, budur. Yani bunlar 15 manatdır. Bir dənə də ağ quyruq var. O da 15 manatdır. Bu ağ çəkili neçədir? 1 3 1 5 manat. 5 manat. Çəkilər 5 manat. Göz qaldı 5 manat. Bazar olsun. Neçədir qiymətləri? Ağ baş 15 manat. Bax, bir dənə belə qəşəng ağ baş var. Qara göy ağ baş. 15 manat. Ağ döş 5 manat. Bu ağ quyruq ağ döş. Neçə manat? 5 manata, bak, qəşək ağ döş, özü ağ quyruq, iranskilərə oxşuyur. Deyəsən, iranskilər. Bak, bir dənə belə qəşək mor çəp var, silibaşı. Bu neçədir? O da 5 manata. 5 manata, qəşən quşdur. Əbrəşlər neçədir? 15-ə. 15-ə əbrəşlər. Bak, bir dənə belə çəkildi, maya var, ağ baş. Qarabaşlar neçədir? 10-a. Qarabaş 10 manata. Bak, bir dənə belə qəşək... Bax, görürsünüz, belə ağbaş var, göy. Qəşəng quşdur. O neçədir? O da 10 manat. 10 manata. Həyətdə satırsan bunlardan? Bunlardan suçun bildiyin var? Var. Hansı? Ağbaşlar hamısı var. Ağbaşlar hamısı uçandı. Nə qədər uçurlar? 4 saat. 4 saat, 5 saat uçan quşlardır. Burada da var, bax. Onları da çəkəcəm indi. Onları da çəkək, bax.
Əbreşlər, ağdöşlər, çilbaş, ağbaş, qəşən quşlar. Bunlar neçədir? Bunlar 10 manatdan. Biri 10 manatdan. Həyatda satırsan dedin də. Bir dənə əlaqə nömrəsidir. 055 860 61 98. Bazar olsun. Ünvan da Binəqədi. Binəqədi. Bazar olsun. Neçədir qiymətləri? Süləbədir, 5-6 ya. 5 manatdan üzü yuxarı. 4-də də var. Hə, 4 manat, 5 manat üzü yuxarı oradan. Bir dənə belə keşək kafe ilə ağdaş var. Neçədir bu? Oy 15-ə deyirəm ki, alan olmasın. Hə, 15-ə satır. Və uçuşu filan var onun? Başqa uçuşun bildiyin var bunlardan? Ya, o öz quşundur. Bir dənə o öz quşundur, bunlar tərkizlər. Bunlar deyə ox var, heç uçan yox. Deyə ox var, Bakıya ox var, uçandır. Hə, uçandılar. Nə qədər uçublar bilirsən? 4 saat, 5 saat, göstər. 4 saat deyə yüzü yuxarı deyək. Bunlar bağışlayın. Həyatda satırsan bunlardan? Yox. Fərcisi, mənim üçün ağdaş götürək. Baba, ağdaş qəşən ağdaş. Ola fərcisi, 10-15-ə deyirəm ki, alan olmasın. Bazar olsun. Sağ ol. Neçədir qiymətləri? Uşlar 5 manata, 6 manata. 5 manata, 6 manata. Bak, qəşən ağlar. Altdan, qarabaşlar. Bak, dolaqlar var, çırpaqlar var. Dolaq var, çırpaq var. Solmalar var içində. Bak, qəşən. 5 manatdan. Göy quyruq var, ağlar. Qarabaş neçədir? Qarabaşlar 7 manatdan. Qarabaşlar 7 manatdan. Bak, çəkildi, çəkilsiz. Dolaq. Təcəcəm olar. Ağlar neçədir dedi? Ağlar 5 manatdan, 6 manatdan. 5 manatdan, 6 manatdan. Abi bir dənə belə qəşək gözlük hallı var. Bu neçədir? O da elə 6 manata. Həyətdə satırsan bunlardan? Yox, həyətdə satmır. Əbrəşlər 7 manata, 6 manata. Həyətdə satmır. Bazar olsun. Bunlar neçədir? Özbək üçün bir dəqiqə yana atam, bir dəqiqə yana qaçın. 5 manatdan 6 manata. Özbək quşları cüzü 20 manatdır. Bax, xırda dimdi, buğda dimdi. Özbək quşları. Əbrəşlər 7 manatdan 6 manatdır. 7 manatdan 6 manatdır. Sonra belə bir dəstə qara quyruğumuz var. Bu neçədir? O da türkməndir. 10 manata. 10 manata. Həyatda satmırsan da bunları? Yox, həyatda satmıram. Vaxtım olmur, hiç mənə qədər olur. Hə, bildim, başa düşdüm. Evdə olmur. Yəni ki, hər gün işləyir. Bax, qəşək xırda dinli, özbək quşlardır. Bax, buğda dinlik. Bazar olsun. Bir dənə də 20. Qaraçil qaçırmışıq. Ayın 5-i Yasamanda. Ayın 5-i Yasamanda. Yəni kimdə olsa, pulunu verib alırdı. Necə qaraçil? Hər şeydir. 30 manat verib alacaq. Kim tutsa, halal xoşu. Başa düşdüm. Nə təmiz qap, paqonlu qara çilidir, yoxsa paqonlu qara çilidir. Paqonlu çildi. Bir dənə də göy gedibdi, dırnaqları kəsib, maya taydı, şüşə göz. Təmiz göy kəməlidir. Kimdə olsa ona da 30 manat, 40 manat mükafat verib alınır. Yaxşı. Yəni uçan quşlardır ki, İnşallah kimsə tutsa, görsə, xəbər eləyir inşallah. Bir də əlaqə nömrəsi deyə onda mənə. Əlaqə nömrəvi deyək ilə bir zəhmət. Mümkündür də, əvv. 956-17-36. 956-17-36. Nə iləndir? Zinləndin, 10-55-lə. 10-55-lə, oldu. Bazar olsun, siz də Allah canı sağ eləsin. Çox sağ, Allah razı olsun. Neçədir qiymətləri? Neçədən başlayın, neçəyə qədər? 10 manatdan aşağı. 10 manatdan aşağı. Bu dənə belə əbrəş var. Bu neçədir? 10 manatdan. 10 manatdan. Bu neçədir? Ağ. Ağ neçədir? Ağ. 8 manatdan. Öz quşlarınızdır. Hə, şunu bildiyim var buralarda. Var. Nə qədər tutur? 6 saat, 7 saat. 6 saat, 7 saat. Həyətdə satırsan buralarda. Hə. Nə əlaqə nömrəsi verə bilərsən? Hə. Nömrə verir qardaş. Hara quşlar? Hara quşlar? Qutu quşlar. Hara? Qutu. Bazar olsun. Neçədir qiymətləri? 10 manatdan bax, qara başlar, qəşəng kalço qara başlar, xalçalı. Bax, bir dənə belə qəşəng göy baş var. Hara quşlardır bunlar? Novxanı? Uçuşun bildiyiniz var bunlardan? Bunlar, həqiqə. Quşlar da var. Həyətdə satırsınız bunlardan? Hə, var. Yəni həyətdə satırsınız da bunlardan? Sən əlaqə nömrəsi deyə bilərsən? Hə? Əlaqə nömrəsi. Telefon işlətmirsən. Hə, telefon işlətmirsən. Novxan quşlardır. Qara başlar. Bunlar da sindi. Var neçədir? 5-ə də var, 10-ə də var. 5-ə, 10-ə, 5 manatdan üzü yuxarı. Bax, bir dənə qəşəng belə kömürü qara şəkilli var. Neçədir bu? 20 manat. 20 manat. Ağgöz. Kürdaxanın üstlərindən. Novxanın üstlərindən. Sən də belə qara şəkilli maya var. Çil neçədir? Maya 2-15 manat. Bax, bu çillərin tütübə biri budur.
Biri de oradaki mayada erkeği budur. Tutu 15 manat. Tutuşu var bunların. Tamam. Bunların da başka çok çok tutuşlar. Ha, çok tutuşlar. Pazar olsun. Neçədir qiymətləri? Neçədən başlayır, neçəyə qədər? Sütü 40'dan başlayır. Hansıdır o? Sütü 40 madı olan hansılardır? Sütü 40 madı olan göy boncuklular. Göy boncuklular. Tutuşun bildiğin var bunlarda ha? Var. Ne kadar tutuşlar? 3-4-5. 3-4-5. Ağlar. Kara kuşlardı? Sungay. Sungay kuşlardı. Hayatta satırsan bunlarda? Hayatta da var. Alaqa nömrəsi verə bilərsən? 051. 071. 751. 771 45-45. Bak bir tane böyle geçer. Fiyorka var, səli gəlib. Bak geçen quşdur. Qaqaş rayonlara da göndərə bilir. Kim istəsə əlaqə saxlayar. Pazar olsun. Neçədir qiymətləri? 5 manatdan yuxarı 10 manata kimi. Bak bir tane böyle geçen çəp var. Al buyurun. Bu çəp neçədir? 10 manat. Bak bir tane lələkli ağbaşı var. O ağbaşı neçədir lələkli ağbaşı? 800 manat. Cüddür la. Biri 800 manat. Biri 800 manat. Hara quşlardır? Saray quşlardır. Saray quşlardır. Həyətdə satırsan bunların? Bir tane əlaqə nömrəsidir. 077. 568. 8274. Pazar olsun. Neçədir qiymətləri? 10 manatdan. Qarabaşlar, çəkilisi, çəkilsizi, çılpağı, dolağı, badam lələyi, hamısından var. Tutuşdan bilsən buralı, tutmuşsan heç. Varım bilmiyorum. Nə qədər tutur? Bu üçdən o. Nəsin üçün var, 4-5 saat tutur. 4-5 saat tuturlar. Bak, çılpaq qarabaşı, qəşək bilən, bak, belə erkək qarabaşlı, xalçalı. Həyatda satırsan buralı. Hara quşlar? Binə. Dinə quşlardır. Dinə əlaqə nömrəsi verə bilərsən. 050. 748. 61. 71. 61. 71. 61. 71. Kim istəsə əlaqə saxlayır. Qəşəng qarabaşlar var. Həyətdə də göstərə bilərəm. Ha. Başqa var bunlardan. Bunlardan başqa da quşlar var. Yəni qaraş uçurdub da saxır. Uçurdanda yəqin ki, qiyməti fərqli olur. Onları, həmin onların nəslini göstərəcəm, həmin bunların nəslini. Ha, başa düşdüm. Pazar olsun. Neçədir qiymətləri? 10-a var, 8-də var, 7-də var. 10-a var, 8-də var. Bu 10 manat, 18-də. 18-də. Maya da, ha? Neçə manatdır? 10 manat. Bunlar uçuşun bildiyin var bunlardan? Yox. Turmada hamısı. Bak, bir dənə belə qəşək boncuqlu, qara boncuqlu maya var. Bir dənə belə ağbaş var. Belə bir dənə göz xallı, qara buyruq var. Pazar olsun. Neçədir qiymətləri? 20-30-15. 20-30-15. Bir dənə belə qəşən çəp var. Neçədir çəp? Çəp 30 manat. Çəp 30 manat. Ağlar var belə. Əfqankalar var. Sən qara. Ho, ho, olur, süt solur indi gəlsən. Müştər yaxşı satıldı indi gəlsən. Heç olmaz. Ruzin verən Allahdır. Söhbəti yox. Yalnız 80-ə görə quş qalmır da.